Mingəçevir şəhərində yerləşən məktəbdə şagirdlərin qumar oyunları oynamaları iddia ilə bağlı yayılan görüntülər əsasında şəhər polis şöbəsində araşdırma aparılıb. Milli Az axşamaz istinada xəbər verir ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupunun baş inspektoru polis kaptanı Mahir Məsimov Lentazın sorğusuna cavab olaraq bildirib ki, videoda görüntülənən məktəblilərin 11-ci sinif şagirdləri olduqları və dərsdən sonra sinif otağında pulla kart oyunları oynadıqları məlum olub. Valideynlərin şikayəti ilə onlarla müvafiq inzibati işlər və profilaktik söhbətlər aparılıb. Valideynləri barəsində isə İnzibati Xətalar Məcəlləsinin 189-cu uşaqların təlim-tərbiyəsi vəzifələrinin valideynlər və ya onları əvəz edən şəxslər tərəfindən yerinə yetirilməməsi maddəsi ilə protokol tərtib olunub.